Normal dostlar, bugün size 19 yılın 22. ile güven yaşlarının getirdiği ünlü silah açığı ekranı. İnsanın kırmızı sümük iliğinde yenice emele gelmiş bir dosya. Akciğerlerine kadar verilmiş damarların hansından geçebilmez. Temelde kırmızı sümük iliğinde emele gelen eritrosit yukarı boş verilen geçebilir. Mesela tutak ki bizim bir bazı sümüğümüzde veyahut da bir sağ sümüğümüzde emele gelirse buradan geçebilir. Aorttan kesebilmez tabii ki, çünkü akciğerden kaydıp sonra üreye gelip aorttan kesebilir. Ona göre ikini götürecek. Akciğer kötüğünden geçebilir, çünkü akciğere giden de akciğer kötüğünden geçecektir. Aşağı boş venadan geçebilir. Mesela buddan veya da dediğiniz ki kanlı incik sümüklerimizde emele gelirse o zaman aşağı boş venadan geçebilir dedik. Ama böyle arteriyasından kesilmez, çünkü ürekten çıkıp arteriyal kan karın aortasından sonra böğrek arteriyasına gelir. O da akciğerden kaydıktan sonra baş verir. Ona göre de 5'ten geçebilmez. Doğru cevabımız bu zaman olur Y varyantı 2 ve 5. İkinci sual. Eşitme analizatorunun birinci hissesi şekilde hangi rəqəmlə göstermiş hissede yerleşir? Eşitme analizatorunun birinci hissesi eşitme reseptorlarının olduğu hissedir. Eşitme reseptorları da yerleşir ilbizde. Ve burada ilbiz bize 5 rəqəmiyle verilir. Ona göre doğru cevabımız olur Y varyantı. Üçüncü sualımız. Verilmiş fikirlerden hansıları şampinyon ve solğun əzvay için ortaktır? İnsanlar tarafından qida kimi istifade olunur. Bu fikir olmaz, çünkü solğun əzvay zehirli göbeklere aittir. Produsent değil, bəli heç biri üzüm madde hazırlaya bilmediği için produsent olmayacaktır. Sporlar lövbəcikdə əmələ gəlir. Bəli, istər şampiyon olsun, istər solğun əzvay olsun, hər ikisi lövbəcikli göbələklərə aiddir. Sianobakteriyalarla simbioz əmələ gətirir. Xeyr, heç biri sianobakteriyalarla simbioz əmələ gətirmir. Bu fikir yanlış fikirdir. Bitkilər aləminə aiddir. Xeyr, göbələr aləminə aiddir. Bu fikir de yanlış fikirdir. Doğru cevap 2-3, yəni B variantı olur. Dördüncü sualımız. İnsan sakit halda nəfəs alarkən qana keçən oksigenin həcmi. İnsan sakit halda qana keçən oksigenin həcmi təbii ki 25 santimetr kub olur. Tənəffüs havasının həcminin neçə dəfə azdır? Tənəffüs havası isə bir dəfə udduğumuz dəyişən hava deməkdir. Bu da 500 santimetr kuba bərabərdir. 500-ü 25-ə böldükdə deməli doğru cavab olacaqdır. 20 dəfə olur. Cavab C variantı olacaq. Beşinci sualımıza keçək. Beşinci sualımızda isə nöqtələrin yerinə yazıla bilməz. Hüceyrəsində membranlı orqanoid olan canlıların hüceyrəsində membranlı orqanoid olan canlılar təbii ki göbələklərdir, bitkilərdir və heyvanlardır. Nümayəndələri olur. Necə? Produsent nümayəndəsi olur mu? Bəli, təbii ki produsent nümayəndəsi ola bilər, çünki üzüm madde hazırlayan nümayəndələri vardır. Bir hüceyrə nümayəndəsi var mı? Bəli, heyvanların da, göbələklərin də, bitkilərin də bir hüceyrə nümayəndəsi vardır. Çox hüceyrə nümayəndələri vardır, amma xemosit edici nümayəndələri yoxdur. Nəyə görə? Çünki xemosit edici ancaq bakteriyalar olacaqdır. Bakteriyada membran orqanoidinə malik olan deyəcəksiniz ki, heç bir orqanoid yoxdur dedik. Yəni membrana malik heç bir orqanoid yoxdur. Ona görə D variantı olacaq. 6-cı sualımız. Mərkəz sinir sistemi ilk dəfə hansı erada meydana çıxmış canlılarda skeletlə qorunmağa başlamışdır deyirik burada. Bilirik ki ilk dəfə olaraq mərkəz sinir sisteminin hansı erada meydana çıxmış canlılarla skelet qorunmağa başlamışdır. İlk xordallar tipinə aiddir. Xordallar tipinin ilk nümayəndələri əmələ gələn protozoidlər, lakin onlarda kəllə tam inkişaf etməmişdir. Amma mərkəz sinir sistemi skeletlə qorunmağa başlayacaq. Yəni onurğanın əmələ gəlməsi, kəllə skelet əmələ gəlməsi bu da paleozoya təsadüf edir. Doğru cavab A variantı olur. 7-ci sual. Qəlsəmələrlə tənəffüsdən onurğasız heyvanlar. Burada iki dənə deməli, əsas müddəyə diqqət etmək lazımdır. Bir qəlsəmələrlə, bir də onurğasız. Məsələn, burada Anodonta forel hər ikisi qəlsəmələrlə tənəffüs edir, amma forel onurğasız deyil. Ona görə bu fikir yanlışdır. Burada yanlış fikirdir, çünki qəlsəmələrlə tənəffüs etmir güvə. Əqrəb və yengəc əqrəbdə qəlsəmə tənəffüsü deyil. Ona görə yanlışdır deyəcəksiniz. Sonra neştərçə və siyənək hər ikisi qəlsəmələrlə tənəffüs edir, amma onurğasız deyil, ona görə yanlışdır. Amma kalmar və xərçəng hər ikisi də onurğasızdır və hər ikisi də qəlsəmələrlə tənəffüs edir. Doğru cavabımız D variantı olmuş olur. 8-ci sual.
Sxema əsasən yanlış bəndi tapıb. El sümüklərin içərisində hava boşluqları olur. Biz deyirik ki, bəli, bu doğru fikirdir. Quşların sümüklərin içərisində hava boşluqları olur. Ona görə bu yanlış deyil, bu doğru fikirdir. Biz də doğru fikirdir deyirik, bu da doğru fikirdir deyir. K. Yumurtadan az müddət sonra sərbəst sürətdə gəzir və uça bilir. Xeyr, çöl göyərçini ətcabalı quşlara aiddir. Biz deyirik yanlışdır, bu da deyir yanlışdır. Ona görə bu fikir də doğrudur. Nəsir qayğısına qalır, biz deyirik bəli, nəsir qayğısına qalır göyərçin. Burada da bizə bəli deyir, nəsir qayğısına qalır, bu fikir də doğrudur. M. Dişləri olmadığı üçün qidanın xırdalanması əzəli mədədə baş verir. Biz deyirik bəli, amma bu bizə deyir xeyir. Ona görə bu fikir yanlış fikir olacaqdır. K. Ürəyin sağ mədəciyindən sağ arteriyası çıxır. Biz deyirik xeyir, bu da deyir xeyir. Çünki sağ mədəciyindən yox, sol mədəciyindən çıxmalıdır. Ona görə bu fikir də doğrudur. Doğru cavabımız D variantı olur. 9-cu suala keçək. Carl Linney'in irəli sürdüyü sistematik taksonlardan. Carl Linney növ, cins, dəstə və sinif sistematik kateqoriyalarını irəli sürübdür. Həm bitki, həm də heyvan sistematikasında istifadə olunur deyəndə dəstənə çıxırıq, çünki bu yalnız heyvanlara aiddir, amma növ, cins, sinif isə hər ikisinə aid olacaqdır. Doğru cavabımız A variantı olur. İnsanlar bətin daxil inkişaf zamanı 3 müxtəlif yumurta əkizlərinin göbək ciyərlərinin sayı, ciftlərinin sayı ilə hansı nisbətdə olur? 3 müxtəlif yumurta əkizi isə hər birinin ayrı-ayrı cifti olacaqdır. Ona görə 3 cift vardır və göbək ciyəsinin sayı da 4-ün sayına bərabərdir. Bu da 3-dür. İxtisar getdiyi zaman 1-in 1-ə edəcəkdir. 11-ci sualımız. Şəkildə X və Y ilə göstərmək hissələri əsasən hansı toxumlardan təşkil olunur? X ilə özək göstərilib və bilirsiniz ki, özək də əsas toxumaya aid olacaqdır. Və Y ilə isə mantar qat göstərilib. Mantar qat da örtük toxumaya aid olacaqdır. Ona görə əsas və örtük doğru cavabımız olur B variantı. 12-ci sualımıza keçək. Böyükcə kiçicə, böyüyə kiçiyə. Yəni, boz rəngli dovşanla A rəngli dovşan çarpazlaşdırır. Bu bizə verir böyükcə böyük A qaməti, böyükcə kiçik A qaməti, kiçikcə böyük A qaməti, bir də kiçikcə kiçik A qaməti. Bu bir sifət isə bizə sadəcə kiçik A, kiçikcə qamətini vermiş olur. Böyükcə kiçikcə, böyük A, kiçik A. Bu bizə boz verdi. Böyükcə kiçikcə, kiçik A, kiçik A. Bu qara dovşanlar oldu. Kiçikcə, kiçikcə, böyük A, kiçik A. Bunlar A rəngdə oldu. Kiçikcə, kiçikcə, kiçik A, kiçik A. Bunlar da A rəngdə oldu. Deməli, görürük ki, cəmi boz, qara və ağ olmaqla 3 növ fenotip alınır. Amma genotip nisbətinə baxanda hər biri fərqli-fərqli olduğu üçün 1, 2, 3 və 4 dənə də genotip alınmış olacaqdır. Deməli, 3 genotip, 4 genotip doğru cavabımız olur. B variantı. 13-cü sualımıza keçək. 13-cü sualda ELLVM diaqramına əsasən X, Y vəziyyətini müəyyən edin. Pup mərhələsi keçirmədən yetkin həşərata çevrilir. Pup mərhələsi çevirməyənlər inkişafı dedirsiniz ki, qeyri-tam çevirmə ilə gedənlərdir. Burada da çəyirtkəyə aid olur. Biri yazırıq X-ə. Pulcuq qanadlara aiddir, bu kəpənəklərə aiddir, çünki kəpənəklər pulcuq qanadlara aid olacaqdır. Yumurtasından sürfə çıxır, hər ikisinin yumurtasından sürfə çıxır, ona görə 3 ortaq nöqtədir. Tam çevirmə yolu ilə inkişaf edir, tam çevirmə yolu gedən kəpənəklərə aiddir, ona görə 4-ü buraya yazacaqsınız. Qanı qazlar mübasını işləyib etmir, hər ikisi cüzdür, cüzdürlərin ümumiyyətlə qanı qazlar mübasını işləyib etməyəcəkdir, ona görə 5-i də buraya yazırıq. Deməli, doğru cavab 1, 3, 5 və 2, 4, yəni Y variantı olmuş olur. 14-cü sualımız. Şirin su hidrasının dalaycı hüceyrəsində olmur. Şirin su hidrasının dalaycı hüceyrəsində həssas tükçük var, onun hesabını hiss edəcəkdir. Dalaycı sap da vardır. Əlbəttə ki, zəhərli maddə də var və kapsu da var. Amma əzərə lifi olmaz. Əzərə lifi dalaycı hüceyrənin tərkibinə daxil deyil. Doğru cavab olur, D variantı. Sitologiya elmi, canlı orqanizmlərin hansı səviyyədə öyrənilir? Sitologiya sözünün mənası sitos hüceyrədir, logos isə elmdir. Deməli, bunlar hüceyrə səviyyəsində öyrənmiş olacaqdır. Cavab olur, Y variantı. 16-cı sual. Azot satışmayan torpaqlarda bitən yarpaqlar tutucu orqana çevirmiş bitkidir.
çatışmayan topraklarda biten ve tutucu organa malik olan bitkidir derken, biz yalnız bir təşkilatla qidalananları götürəcəyik. Bizə də verilənlər içərisində təşkilatla qidalanan şey çiçəyi bitkisi olacaqdır. Cavab A variantı olur. 17-ci sual. Alma, limon, cavalı, çay, yerkökü, düyü. Verilənlərin içərisi mədəni bitkilərin təqribən 5-də 1-ini özündə cəmləyən mədəni bitkilərin müxtəlif məşi mərkəzlərinə, Vavilova görə, aiddir. Əgər 5-də 1-i deyilsə, 1-2 Şərqi Asiya mərkəzi cəmi 20% edir. 20% bitkini özündə cəmləmiş olacaqdır. Biz də burada Şərqi Asiya aid olanları seçəcəyik. Şərqi Asiya aid olanlar hansılardır? Şərqi Asiya alma aiddir. Bu doğru. Limonu götürməyəcəyik, çünki limon Cənubi Asiya tropik mərkəzinə aiddir. Cavalı Şərqi Asiya aiddir. Bu 2. Çay Şərqi Asiya aiddir. Bu 3. Yer kökünü götürməyəcəyik, çünki yer kökü Cənub-Qərbi Asiya aiddir. Və düyü, düyünü də deməli baxacaqsınız, düyü də aid olacaqdır. Bu da Cənubi Asiya tropik mərkəzinə. Deməli hansılar aid oldu? Alma, cavalı və bir də çay. Bura aid olmuş oldu. Yəni, üçü aid olur. Cavab C variantı. 18-ci sual. Hansı bitkinin zigotu əlverişli şəraitdə bölünərək 4 ədəd qamçı spora əmələ gəlir? Bilirsiniz ki, Ulotkis yosununun zigotu qışladıqdan sonra əlverişli şəraitdə meyoz yolla bölünür və 4 ədəd qamçı spora əmələ gətirir. Doğru cavabımız olur. Y variantı. 19-cu sualımız. Əgər böyük A kiçik A, böyük B kiçik B, böyük C kiçik C genotipli hüceyrənin bölünməsi nəticəsində A, B, C genotipli hüceyrə əmələ gəlibsə, baxın A, B, C genotipli hüceyrə əmələ gəlibsə, onda bölünən hüceyrə. Burada diqqətlə baxırıq, diploid hüceyrədən haploid hüceyrə əmələ gəlir. Erkək qızının protal hüceyrəsi xeyir ola bilməz, o zaten özü haploid dəstən malikdir. Yaşıl quş mamının yarpaq hüceyrəsi o da haploiddir. Amma Ulotkisin zigotudur. Bəli, Ulotkisin zigotu ola bilər. Çünki Ulotkisin zigotu bölünür və haploid xromosom dəstini əmələ gətirir. Ona görə doğru cavabımız olur C variantı. 20-ci sualımız. Cədvəl əsasən düzgün bəndi müəyyən edin. Öküz solitərinin sorulmazlarının sayı 4 ədəddir. Tip zəlisinin sorulmazlarının sayı 2 ədəddir. Uzaq şərq kalimarının sorulmazlarının sayı çoxdur. Qaraciyyə sorusunun sorulmazlarının sayı 2 ədəddir. Deməli, burada biz hansı bərabərliyi götürəcəyik? L ilə N bir-birinə bərabərdir. L bərabərdir N-ə. Onlar kiçikdir K-dan. O da kiçikdir M-dən. Deməli, bizə doğru cavab olacaqdır B variantı. 21-ci suala keçək. 21-ci sualda hansı bitkilərin toxumunda ehtiyat qida maddələri əsasən endosperm toplanır? Bilirik ki, birləpəli bitkilərdə ehtiyat qida maddəsi yalnız endosperm toplamış olacaqdır. Ona görə yazırıq, birləpəli bitkilər doğru cavab edir B variantı. 22-ci sual, doğru bəndi tapın. Görürsünüz ki, burada balığın qan damar sistemi verilmişdir. Ürəyindən çıxan damarla arterial qan axır. Bu fikir yanlışdır, çünki balığın ürəyindən venoz qan çıxacaqdır, qarın aortası vasitəsilə. Ona görə bu fikir yanlış fikirdir. Qan damar sistemi açıqdır, qan yalnız damarların içərisində hərəkət edir. Ona görə qan damar sistemi açıq deyildir. Tənəffüs orqanından çıxan damardan venoz qan axır. Xeyir, tənəffüs orqanına venoz qan gəlir, oradan çıxanda arterial qan çıxır. Ona görə bu fikir də yanlışdır. Bir qan dövranı olur, bəli, balıqlarda bir qan dövranı olur. Ona görə doğru cavab D variantı olacaqdır. 23-cü sualımız. Kişidə baş beyin yarımkürə qabığının sağ hissəsindəki peyk hüceyrələrdə 60 milyard X xromosomu varsa. Deməli, kişilərdə 60 milyard əgər peyk hüceyrələrində X xromosomu varsa, bir kişinin bir hüceyrəsində bir X xromosomu olur. Deməli, baş beyin yarımkürə qabığının sağ hissəsində 60 milyard peyk hüceyrəsi vardır. Bu hissədəki neyronlarda cəmi neçə milyard cinsiyyət xromosomu olduğunu hesablayın. Deməli, 60 milyard əgər peyk hüceyrəsi varsa, deməli, bu hissədəki, yəni sağ hissədən söhbət gedir, 6 milyard o zaman burada neyron olmuş olacaqdır. Cəmi neçə milyard cinsiyyət xromosomu olduğunu hesablayın və bilirik ki, hər bir somatik hüceyrədə
İki cinsiyet kromozomu 6 milyardta 2'ye vurmakla beraberdir 12 milyar cinsiyet kromozomu olduğunu taparak. 24. sualımız sert mülazirel seçim. Turpun bir çiçek grubundaki bütün çekirde cemi 48 erkeklik varsa. Bilirsiniz ki turpun bir çiçeğinde 6 erkeklik olur. Biz 48'i 6'ya bölmekle demeli cemi bu çiçek grubunda 8 çiçek olduğunu tapırız. Çiçeklerde dişiliklerin ümumi sayı 12'dir. Çiçek düsturu K4, L4, Y6 ve D1'dir. Eğer 8 çiçek varsa demek orada 8 tane de dişilik olacaktır. Ona göre 12 olabilmez. Bu fikir yanlıştır. Çiçeklerde kasa yaprakların ümumi sayı 48'dir. Eğer 8 çiçek varsa kasa yaprağının da sayı 4 adettirse 8'i 4'e vurduk da 32 adet eliyer ve burada diyeceksiniz ki 48 adet edebilmez. Ona göre ikinci sual da yanlıştır. Çiçeklerde saplakların ümmi sayı 8'dir. Böyle 8 çiçek tapmışık. Ona göre ümmi sayı 8'dir. Bu fikir doğrudur. Çiçek grubunda esas ok sahibidir. Böyle tabii ki bir çiçek grubu verdiğine göre esas okun sayı 1 adet olacaktır. Çiçeklerdeki yumurtacıkların ümmi sayı 8'dir. Hayır, 8 çiçek var ve bilirik ki her bir çiçeğindeki olan yumurtalıkta çoklu yumurtacık vardır. Ona göre bu fikir de yanlış fikirdir. Çiçeklerde leçeklerin ümumi sayı 32'dir. 8 çiçek varsa 4'e vurarken 32 leçek eder. Bu fikir de doğru fikirdir. Demeli bizden yanlışı soruşturduğu için 1, 2 ve 5 olmuş olacaktır. 25. sual. Çok hücreli hayvan organizminde gametogenez zamanı baş veren merhaleleri ardızlıkla seçin. Soruşturduğu için. Demeli ilk önce birinci merhaleden başlayacağız. Birinci mərhələ nədir? İlk olan birinci mərhələdə təbii ki, deyəcəksiniz ki, baş verəcəkdir çoxalma mərhələsi. Yəni birinci çoxalma mərhələsində baş verir. Çoxalma mərhələsi baş verdikdən sonra daxil olur böyümə zonasına, yəni böyümə mərhələsini keçirdir. Ondan sonra daxil olur yetişmə mərhələsinə. Yetişmə mərhələsində mayalanma gedir. Mayalanma getdikdən sonra təbii ki, blastula mərhələsi başlayacaktır. Ve bilir ki, blastula mərhələsində de, yani blastomerlerin bölünməsi nəticəsində blastomerler əmələ gəlir daha doğrusu ve bu blastula mərhələsidir. Ondan sonra gelecektir gastrula mərhələsi ve nihayet neyrula mərhələsi. 1, 4, 5, 2, 3, 6 mərhələsi olmuş olacaktır dedik. Lakin bizden burada sualda gametogenez zamanı baş veren merhaleler soruştuğuna göre biz de yalnız buradan götüreceğimiz birinci, ondan sonra ya çoğalma merhalesi, sonra büyüme merhalesi, dördüncü ve bir de yetişme merhalesi olarak değil. Yani doğru cevabımız 1, 4 ve 5 olmuş olacaktır. 26. sual. Süt yağlarının kimyevi hacmi tuş mühitte baş vermir. Süt yağları mədədə parçalanır. Ve mədədə de tuş mühittir. Ona göre bu fikir yanlış fikirdir. Uşaqlarda müsbət, yaşlılarda ise mənfi azot balansı müşahidə olunur. Bu fikir doğru fikirdir. Organizmdə vitamin çatışmazlığı hipovitaminoz adlandırılır. Bu fikir de doğru fikirdir. Pankreatit mədəaltı vəzinin xəstəliyidir. Bəli, pankreatit mədəaltı vəzinin xəstəliyidir deyərkən, mədəaltı vəzinin funksiyasının pozulması zamanı pankreatit xəstəliyi meydana gələ bilir, dedik. Ama pankreatit mədəaltı vəzinin xəstəliyidir deməyimiz isə, sadəcə buradan mədəaltı vəzinin funksiyası pozulduğu zaman pankreatit xəstəliyi meydana çıxmaya başlayacaktır. Ona göre de biz bu fikri doğru fikir kimi götürdük. Lipidlerin həzmində mədəaltı vəzi şirəsində olan amilaza fermenti mühüm rol oynayır. Xeyr, amilaza yox. Orada əsas deyilir ki, lipid lipaza fermenti oynayır. Bu fikir isə yanlışdır. Doğru cavabımız 2, 3 və 4 olmuş olacaqdır. Nəhayət 27-ci sual. İnsan skeletinə aid buz sümüyü, çanaq sümüyü və döş bədənəsi.
Qabırğalarla bilavasitə birləşmə əmələ gətirir. Qabırğalarla bilavasitə birləşmə əmələ gətirən təbii ki, olacaqdır döş fədərinə. Ona görə A-nı bura yazırıq. Aşağı ətrafların qurşaq hissəsinə aid yastı sümükdür. Bu, çanaq olacaqdır. İki cür sümük iliyinə malikdir. Bu sümüyü iki cür sümük iliyinə malikdir. Lordozun əmələ gəlməsində boyun və bel fəqələri iştirak edir. Yəni, bu heç birinə aid deyildir. Qarışıq sümükdür. Bilirik ki, bud uzun boylu sümük, çanaq yastı sümük, amma döş fəqələsi isə qarışıq sümükdür. Ona görə Y bura aid olmuş olacaqdır. Situasiyaya keçirik. Biologiya dərsində karbohidratlar mövzusu ilə tanışdıqdan sonra hər şagird bir maddə haqqında məlumat olur. Azər bitkilərdə deyəcəksin ki, Azər bitkilərdə toplanmış olan hüceyrə divarını təşkil edən polisaxarid haqqında məlumat verdi. Azərin məlumat verdiyi polisaxarid yazırıq buradan Azər. Azərin məlumat verdiyi polisaxarid deməli aiddir selüloza. Nəzrin DNT-nin tərkibinə daxil olan monosaxarid haqqında. DNT-nin tərkibinə daxil olan monosaxarid isə bilirsiniz ki, aiddir dezoksiriboza. Və yaxud da şagird bura pentoza da yaza bilər. Ramil insanın qaraciyər və əzəsində ehtiyatla toplanan polisaxarid haqqında məlumat verdi. Deməli, Ramil də bizə məlumat verilir glikogen haqqında. 28-ci sual bizdən bunu soruşuldu. 29-cu sual Ramilin haqqında məlumat verdiyi polisaxaridin ehtiyatla toplandığı vəzi, yəni söhbət qaraciyərdən gedir. İnsanın hansı bədən boşluğuna yerləşir? Təbii ki, qaraciyər yerləşəcəkdir insanın qarın boşluğunda. Bu vəzin axarı, həzm kanalının hansı orqanı asılır, axarı isə asılmış olur nazik bağırsaq. Və nəhayət 30-cu sualımız. DNT molekulunun verilmiş hissəsində nəzrin haqqında məlumat verdiyi monosaxarid. Və biz də buradan bilirik ki, nəzrin məlumat verdi pentoza, yəni dezoksiriboza haqqında. Hidrogen radiyaların ümumi sayından neçə ədəd azdır? Və burada görürsünüz 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Cəmilikdə 30 nukleotid verildiyinə görə, deməli bizim monosaxaridlərin sayı bərabər olacaqdır 30-a. Amma hidrogen radiyasının sayı, hidrogen radiyası bərabərdir. Ümumi nukleotid üstəgəl sitozin. Bərabər 30 ədəd ümumi nukleotidin vardır. Amma sitozin sayına baxanda 1, 2, 3, 4, 5 ədəd sitozin nukleotidin vardır deyirik. Ona görə üzərinə 5 gəlirəm, bərabərdir 35 ədəd hidrogen rabitəsi vardır. O zaman 35 ədəd hidrogen rabitəsi olarsa, 30 ədəd də karbohidrat olarsa bərabərdir 5 ədəd az olmuş olacaqdır. Uğurlar arzulayıram sizə, növbəti imtahanlarda uğurlar.